Masallı deyəm, Masallı şəhərində. Burada bir dənə bulaq var, gözəl bulaq var. Sərin suyu var. Dostumuzla gəlmişik, bulaqdan su götürür içməyə. Mən özüm də içdim, çox gözəl sərin suyu var. Yayın istisində buz kimi sudur, maşallah. Seymur, deyəm yayın istisində buz kimi sudur, dəhşət. Seymur qardaşımızdır. Onun sayəsində gəldim, mən də bu bulağı gördüm. Əslim köküm buralı olsa, mən bu bulağı görməmişdim. Bunu gördüm. Gözəl, gözəl. Seymur, bu sudan içirsiniz də. Bizim içimizin su bəri. Nə gözəl, nə gözəl qədər. Seymur həmişə deyir ki, ən təmiz sulardan istifadə edirik. Burada bulaq suyundan. Təmiz bulaq suyudur. O gedirik 60 köpəyə, 1 manat su alırıq, içirik. Tərkibi bilinmir. Amma bu tərtəmiz sudur. Özə qurban olmalı, havayı kalan axır gedir. Havayı kalan axır, yani. İçdim özə, çox ləzzət elədi. Çox ləzzətli sudur. Buz kimidir, buz kimi. İçirsən, dadından doymaq olmur. Ondan bir yarım kuruşka verərsən mənə. Bir yarım kuruşka zəhmət olmasa. Bir qardaş olmayan. Bundan deyir, bundan deyir, bundan. Elə kimisən, elə apararsan, apararsan. Heyf deyir, salyanın o bulanıq suyu. Apararsan, o qal qardaş etsin də. Ha, nə gözəl su da. Suya bax, onu köpüş gəlir. Əla. Qəşən yer üzməli. Özə tez dolur, maşallah olsun, su gücdə axır. O da axır, o da. Hələ ki, masallı deyəm, birazdan çıxıb gedərəm yəqin ki. Amma gəlməyimə dəydi, ən azından burada bulaq suyu içdim. Çox gözəl, sərin suyu var buranın. Yəni, mən məsləhət görürəm ki, gəlib bu sudan, masallıya yolu düşəndə gəlib bu sudan içəsin. Qardaşımız elə oradan sudan götürür. Hətta deyir ki, bunun 20 litrin sən özü üçün apararsan. Evə gedəndə salyana apararsan, görək də.